Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Demokratik Jurnalistlər Liqası özünün yeni debatını başlayır. Öncə xəbər verdiyimiz kimi, bizim layihəmizi Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri Hökumət Təşkilatının Dövlət Dəstəyi Şurası maliyyələşdirib. Layihəmizin adı Yeni Mediada Milli Təhlükəsizlik Məsələləri İctimai Müzakirəsinin Təşkili adlanırdı. Bugünkü mövzumuz isə sosial şəbəkələr və yeni medianın məsuliyyəti mövzusuna həsr olunubdur. Hər dəfə olduğu kimi bu dəfə də bizim qonaqlarımız var və onları sizə təqdim edirəm. Məndən sağda Rauf Zeyni, Milli Qeyri Hökumət Təşkilatları Forumunun prezidenti. Məndən solda Müşfiq Ələsgərli, Jurnalist Həmrəli Təşkilatının sədri, Mətbuat Şurasının idarəetinin üzvü. Hər ikiniz xoş gəlmişsiniz. Rauf bəy, xoş gəlmişsiniz. Mövzumuz elan elədim. Vətəndaş cəmiyyəti və yeni medianın məsuliyyəti. Rauf bəy, bu ilk baxışdan vətəndaş cəmiyyəti bizim işlədiyimiz və bizim maraq dairəsində olan sahədir. Vətəndaş cəmiyyəti və yeni medianın məsuliyyəti. Yeni media təbii ki, burada məhz yeni saytlardan, yeni elektron internet mediadan söhbət getmir. Yeni media eyni zamanda sosial şəbəkələr deməkdir. Bax, sizcə indiki durum necədir? Əvvəlcə onun haqqında danışaq. Ola, onu deyim ki, təşəkkür edirəm məni studiyanıza dəvət elədiyinizə görə və bu aktual mövzunu debata təşkillədiyinizə görə Dövlət Dəstəyi Şurasına da mən minnətdarımı bildirirəm ki, bu cür layihələrə dəstək verir və bu cür müzakirəsi vacib olan, ictimai müzakirəsinə böyük ehtiyac olan belə müzakirələrin keçirilməsini deməli layihə çərçivəsində həll edə bilirsiniz. Təbii ki, 21-ci əsr informasiya əsridir və biz də bilirik ki, bu günləri bir çox məsələləri gördüyümüz kimi, istərsə bizim dövlətimizdə olsun, istərsə digər dövlətlərdə olsun, dünyada ümumiyyətlə informasiya həll edir və bu baxımdan yeni media olaraq sosial şəbəkələrin də vətəndaş cəmiyyətinin yaranması ilə, formalaşması ilə təbii həm də Allah bizdən uzaq eləsin, bəzi ölkələrdə gördüyümüz kimi cəmiyyətlərin və dövlətlərin dağılması ilə də əlaqədar böyük bağlılığı var. Ona görə də sosial media çox əhəmiyyətli və çox məsuliyyətli bir məsələdir. O baxımdan da biz həm media olaraq, həm qeyri-hökumət təşkilatları olaraq bütövlükdə vətəndaş cəmiyyətinin qurulmasında və inkişafında maraqlı olan qüvvələr, qurumlar deməli, biz maraqlıyıq ki, sosial mediada bizim dövlətçilik, milli dəyərlərimizin qorunması, cəmiyyətimizin qorunması və inkişaf etdirilməsi üzərində qurulsun, xüsusilə sosial mediada birləşən insanlar, təmsil olunan insanlar, bu və ya digər sosial şəbəkələrdə bu günləri aktiv olan insanlar əlbəttə ki, düşüncə nöqtəyi nəzərdən elə formalaşsınlar ki, 25 illik müstəqil Azərbaycan dövlətinin, onun vətəndaş cəmiyyətinin yalnız inkişafına, yalnız onun deməli, rifahına xidmət eləsinlər. Bax, bu mənada bu günləri sosial şəbəkələrdə indi imkanımız var, danışırıq, xeyli problemlər var. Əlbəttə ki, bu bir inkişafdır ki, biz, bir tərəqqidir, texniki tərəqqidir ki, minlərlə, milyonlarla insan sosial şəbəkələrdə təmsil olunurlar, öz fikirlərini bildirirlər. Bu və ya digər hadisələrə, proseslərə azadlıqdır, müstəqillikdir, yəni demokratiyadır. Amma bütün bunlarla bərabər bu çox böyük bir məsuliyyətdir. Çünki bir məsuliyyətsiz söz sosial şəbəkələrdə çox böyük bir hadisələrə səbəb ola bilər və təbii ki, biz də onu istəmirik. Təşəkkür edirəm, Rauf bəy. Müşir bəy, siz eyni zamanda jurnalist təşkilatına rəhbərlik edirsiniz, eyni zamanda jurnalist kimi də fəaliyyətiniz var. Amma sizin həm də rəhbəriyyətiniz qurum da buna oxşar layihələrdə keçirir. Yeni media, yeni media bizim yeni bir müstəqilimizdir. Eyni zamanda burada məşrək məsələləri. Sizcə vəziyyət necədir? Çox sağ olun. Yəni, aktual bir məsələni müzakirə çevirirsiniz. Bu, Azərbaycanda yox, həm də beynəlxalq səviyyədə çox ciddi müzakirələrə səbəb olmuş bir mövzudur. İnternetin inkişafı əslində bir texniki imkan olaraq kəşf olunur və əgər internet doğrudan da texniki imkan olaraq istifadə olunarsa, bu, bəşəriyyətin ən mütərəqqi kəşflərindən biri sayılır. Qloballaşan dünyanı internetsiz təsəvvür eləmək mümkün deyil. Yəni, bugün bizim
elementar bir misal gətirək. Məsələn, Azərbaycan zaman-zaman informasiya blokadasında olub. Bizim ağır günlərdə, keçici məqamlarda informasiyanı dünyaya çatdırmaq üçün çox ciddi problemlər olub. Məsələn, 90-cı illərdə 20 yanvar hadisəsini bir dünyanın diqqətinə çatdırmaq üçün nə qədər ağır prosedurlardan keçmək olub. Və çatdıra bilmədik. Bəli, və çatdıra bilmədik. Amma bu gün bütün bu çətinliklər aradan qalxıb, internet təsiridir və dünyanın istənilən nöqtəsində baş verən xırda bir hadisə dərhal ictimailəşir, qloballaşır və bütün dünyanın diqqət mərkəzinə çevrilir. Bu baxımdan internet çox böyük kəşfdir və cəmiyyətin bəli, bütün cəhət sahələri kimi jurnalistikada da çox mühüm bir elementdir. Amma çox təəssüf ki, bəzən internet texniki vasitə olaraq istifadə olunmur. Həmçinin təkcə müsbət meyllər üçün istifadə olunmur. Getdirsə bunun neqativ amilləri ortalığa çıxmaqdadır. Bu neqativ amillər nədən ibarətdir? Məsələn, biz Ərəbistanda ümumilikdə götürəndə Ərəbistan yarımadasında baş verən hadisələr, yaxın şərqdə baş verən prosesləri, İraqda, Əfqanistanda, digər yaşadığımız regionda baş verən hadisələri və ən nəhayət Türkiyədə baş verən prosesləri deməli, bu sosial şəbəkələrin neqativ bir cəhətlərində ortaya çıxdı. Gəlin götürək, məsələn, Ərəb baharının ilk işarçısı bir göyərti satanla belə deyək ki, hüquq mühafizə orqanları arasında baş vermiş bir anlaşmazlığıdır. Amma bu anlaşmazlıq elə səviyyədə sosial şəbəkələrdə belə deyək ki, təqdim olundu ki, bu çox böyük bir partlayışa səbəb oldu və 5 il, 6 ildir ki, bu proses davam edir, hələ də bunu yekunlaşdırmaq mümkün deyil. Türkiyədə baş verən son hadisələr götürək. Məsələn, hadisələr ilk öncə qabaraq şəkildə Gəzi parkında ortalığa çıxdı. Nə baş vermişdi? Başqa Ərəb ölkələrində baş verən aksiyalar götürülüb YouTube sosial şəbəkəsində tutaq ki, Türkiyədə Gəzi parkında baş verən hadisə kimi belə deyək ki, təsvir olunub yerləşdirilmişdi və əgər hakimiyyət dövlət strukturları zamanında müdaxilə etməsəydilər, Türkiyədə daha ağır belə deyək ki, fəsadlar törədə bilərdi. Və buna görə də hətta YouTube-un belə deyək ki, müəyyən bir müddətə qabadılması kimi sərt addımlar atmağa məcbur oldular. Və nəhayət gəlirəm üzərinə, biz bugün çox sahəli terminal olur. Yəni, bu texnoloji inkişafa uyğun olaraq bizim jurnalistika sahəsində də bəzi yeni meyllər və terminal ortalığa gəlir. Məsələn, biz bugün vətəndaş jurnalistikası yeni meydan deyilir və təbii ki, bu epitetləri həmişə biz dırnaqda veririk, dırnaq arasında. Niyə görə? Çünki təbii ki, yeni vətəndaş jurnalistikası dediyimiz anlar, yeni media bu klasik media deyil. Klasik medianın özünün ənənəvi medianın oturuşmuş belə deyək ki, ənənələri var, standartları, prinsipləri var və bizim professional jurnalistlər material hazırlayarkən təbii ki, həmin standartları nəzərə alırlar. Tutaq ki, bu hadisənin ilk öncə qarşı tərəflər varsa onun rəyi öyrənilir. Bu informasiyanın cəmiyyət üçün faydalılıq əmsalı nəzərə alınır və s. və ilaxır. Yəni çoxlu prinsiplər var ki, bu bizim ənənəvi media nəzərə alır. Amma sosial şəbəkələrdə belə deyil. Bugün cibində mobil telefon gəzdirən, əlində notebook gəzdirən, internetə çatılma imkanı olan hər bir kəs əslində xəbər istehsalçısıdır. Amma bu hər bir xəbəri yaymaq olarmı? Hər bir məsələni ictimailəşdirmək olarmı? Bu yayılan xəbərdən cəmiyyətin faydası mı var, ziyanı mı var? Bu cəmiyyətdə hansı kataklizmlər törədəcək? Bax, bütün bunlar nəzərə alınmır. Təbii ki, internet bir azad paylaşım platformasıdır. Təbii ki, inkişaf etməlidir. Sosial şəbəkələr özləri. Amma zaman göstərir ki, bu sahədə də bir tənzimlənməyə ehtiyac var. Tənzimləmə təəssüf ki, dünyada vahid model yoxdur. Hələ ki, müzakirələr gedir. Bilirsiniz ki, ATƏT, Avropa Şurası çox geniş müzakirələr keçirir və elə keçən il noyabr ayında Avropa Şurasında Strasburqun özündə çox böyük bir müzakirələr keçirdi. Orada Facebook-un, YouTube-un, hətta BMT-nin, ATƏT-in, Avropa Şurasının əlaqədar qurumlarının təmsilçiləri dəvət olunmuşlar. Müxtəlif ölkələrdən, məsələn, Türkiyənin Konstitusiya Məhkəməsinin rəhbəri dəvət olunmuşdu ki, və geniş müzakirələr keçirildi. Müzakirələrin təqribən motivi budur ki, necə etmək olar ki, bu sərbəst paylaşım imkanları qalsın, amma bu sərbəst paylaşım imkanları cəmiyyətdə problemlər yaratmağa, bəli, müəyyən standartlar olsun ki, bu necə tənzimlənməlidir məsələsi. Bu sahədə hələ ki, bir daha vurgulayan vahid modellər yoxdur, yəni müzakirələr gedir, təkliflər var, təkmilləşmələr var və ayrı-ayrı ölkələrdə müxtəlif praktiki addımlar atılır, o cümlədən Azərbaycanda da, amma bunlar hələ ki, belə deyək ki, hər kəs üçün vahid olan standartlar kimi qəbul olunmayıb. İndi vaxtımız imkan verərsə, biz nədən ibarət bu standartlar danışarız. Çox sağ olun. Yaxşı bir mövzu üzərinə gəlirsiniz, Müşfiq bəy, amma mən yenə qayıdıram vətəndaş cəmiyyəti məsələsinə ki, yəni bizim bu gördüyümüz işlər vətəndaş cəmiyyətinin bir sütunudur, media.
Eyni zamanda digər ondan da az əhəmiyyətli olmayan sütunu qeyri-hökumət təşkilatlarıdır. Yəni bunların birgə əlaqəsi, birgə gördüyü işlər, Rahat bəy, sizcə necədir indiki? Əvvəla onu deyim ki, mən fürsətdən istifadə edib 25 il Azərbaycan müstəqil dövlətçiliyi 25 illiyinə əlaqədar olaraq mən bütün bizi müşahidə edənləri, bizə baxanların, bizim tamaşaçılarımızın, bəli, bizi izləyənlərin hamısını təbrik edirəm və bütövlükdə xalqımızı təbrik edirəm. Azərbaycan dövləti yarandığı gündən onun əsas prioritet istiqaməti hüquqi dövlətin və vətəndaş cəmiyyətinin yaranmasıdır. Bu baxımdan da biz qeyri-hökumət təşkilatları mənsubları, media mənsubları, həmkarlar ittifakları, yerli özünü idarə etmə orqanları vətəndaş cəmiyyətinin məhsullarıyıq. Ona görə də biz ömrünün 20 ilini, 25 ilini, məsəl üçün 30 ilini vətəndaş cəmiyyəti quruculuğuna həsr edən adamlar bu məsələyə biyanə ola bilmirlər. Adi bir elementar sosial şəbəkə mənsubu, yəni bir fikir paylaşırsa, yanlışlıq paylaşırsa, biz ona da həssas yanaşırıq. Çünki bu bizim qurduğumuzu və bir növ belə simvolik də olsa dağıtmağa yönəlmiş bir şeydir. Ona görə də biz bu mövzu bizim üçün çox həssas bir mövzudur. Media və QHT-lər üçün xüsusilə bu həssas mövzudur. Nəyə görə? Ona görə ki, bir, məsələn, tutaq ki, Azərbaycan dili ilə bağlı, onun qorunub saxlanması ilə bağlı bir fikir paylaşır, görürsən bir ziyalı, doğrudan da adam çox yaxşı bunu, yəni pozitiv fikirlər yaranır ki, bizim ziyalılarımız tutaq ki, sosial şəbəkələrdən istifadə edir, bizim dilimizin keşiyindədir yəni. Və yaxud da ki, vətənpərvərliklə bağlı, məsələn, son aprel döyüşlərində insanların paylaşdıqları fikirlər, videolar və digər, məsələn, paylaşım materiallarında nə qədər yüksək səviyyədə bütün dünya azərbaycanlılarını mən nəzərdə tuturam, tək Azərbaycanda yaşayanları demirəm. Bütün soydaşlarımız bu proseslərə öz münasibətini bildirirdilər və bu köylükdə bu yüksək səviyyədə bir vətənpərvərlik aurası yaradırdı. Bu özü böyük bir, yəni belə demək mümkünsə, mübarizlik ruhu yaradırdı. Həmin anlarda bütün Azərbaycan öz torpaqlarını, bütün dünya azərbaycanlıları öz torpaqlarını işğaldan azad etməyə hazır idi. Bax bu sosial medianın, yeni medianın bu cür, yəni çox üstün və güclü cəhətləri var, pozitiv cəhətləri var. Amma tutaq ki, hər hansı bir formada, elə aprel döyüşlərinin ilk günlərində müəyyən cəhətlər var idi ki, torpaqlar, yəni insanlar çıxarılıb, yəni dezinformasiyalar yayırdılar. Bu dezinformasiyaları yaymaqda da maraqlı olan qüvvələr var və s. Bax, bunun təhlükəli tərəfi bunun. Ona görə də vətəndaş cəmiyyəti ilə əlaqədar. Bir də görürsən ki, elə bir informasiya paylaşır ki, bir tutaq ki, bir qeyri-hökumət təşkilatının illərlə xeyriyyəçiliklə, məsəl üçün mesinatlıqla, vətəndaş cəmiyyəti quruculuğu ilə, marifçiliklə, müxtəlif sahələrlə özünü tam bu işə təşkilat olaraq, tam bu işə həsr elədiyi 20 ilini bir cümlə ilə kimsə yerə vurmaq istəyir, onun haqqında belə deyək ki, namünasib informasiyalar yayır, şərəfsiz informasiyalar yayır və bununla şəxsi qərəzlik eləyərək milli mənafiyə zərbə vurur. Bu insan da, o da həssasdır, insandır. Bugünlər hamının bir özünə görə qayğıları var, sosial problemləri var, yəni bir gərginliyi var, əsəb gərginliyi var. O da o dəqiqə əsəbləşir və o insan haqqında nə, yəni lazım olmayan informasiyalar paylaşır, ona cavab vermək məqsədi ilə bu da bir gərginlik yaradır. Yəni bir də görürsən ki, lap sənətçilərimiz, tanınmış insanlarımız nə var, nə var, hər hansı bir formada bir mübahisə olub ya nəyisə olub, onu başqa qaydada həll eləmiyorlar. Tez onu daşıyırlar sosial şəbəkələrə, onu paylaşırlar, filankəs bu ictimailəşdirirlər. Bilirsiniz, gəlin açıq danışaq, hər şeyi ictimailəşdirmək olmaz. Biz iki farmasiyanı görmüş insanlarıq, iki əsrin şahidləriyik. Yəni, belə deyək, biz onu da görmüşük, bunu da görmüşük. Hər şeyin paylaşmağının da əhəmiyyətini görmüşük, bugün gördük artıq onu. Və eyni zamanda hər şeyi ictimailəşdirməməyin də görmüşük. Ona görə mən belə düşünürəm ki, biz bunların hamısını mübahisə eləməliyik. İndi də var. MDB məkanında da, dünyanın digər ölkələrində də hər bir fikri, hər bir mesajı, hər bir videonu paylaşmaq olmaz. Bu doğrudan da qəbul olunmalıdır. Bu nəyisə məhdudlaşdırmaq, azadlığı məhdudlaşdırmaq, ya fikir azadlığını, söz azadlığını məhdudlaşdırmaq kimi qəbul olunmamalıdır. O fikrin, o sözün, o əməlin, o işin ki, ictimaiyyətə ziyanı var,
heç bir xeyri yoxdur. Onu paylaşmamalıyıq və mən belə düşünürəm ki, bu məsələdə vətəndaş cəmiyyəti ilə media, yəni çox sıx əməkdaşlıq eləyirik biz, amma biz bu əməkdaşlığı daha da gücləndirməliyik. Və biz bütün məqamlarda elə bir mühit yaratmalıyıq ki, bizim gənclərimiz ki, o mühitdə böyüyür, onların düşüncəsi elə bir mühitdə formalaşmalıdır ki, onlara artıq nəysə artıq məsləhət vermək ehtiyac olmasın. Mən düşünürəm ki, həm Mətbuat Şurası, həm Milli Qeydiyyat Forumu, həm də digər qurumlar bu məsələlərə məsuliyyət daşıyır və biz fəaliyyətimizi daha da genişləndirməliyik. Təşəkkür edirəm. Deməli, bu mövzu bəzən elə fikir yaranır ki, müzakirə olunubdur, biz bankda danışmışıq. Amma yəni, mən şəxsən o fikrin tərəfdarıyam ki, bunları dəfələrlə danışmaq lazımdır. Yəni, ona görə də məsələ, deməli, Azərbaycan Respublikasının prezidenti yanında bəli, Qövmə Təşkilatına Dövlət Dəstək Şurasının məhz bu sahəyə, yeni mediaya, bu kimi məsələlərə deməli, layihələrin verilməsi də mütərəqqi haldır. Yəni, dövlətin bu məsələləri açıq müzakirəsindən çıxarmağı da mütərəqqi haldır. Bunu ona görə eləmək lazımdır. Bunu hər dəfə eləmək lazımdır. Ona görə zaman dəyişsə də, hadisələr bizim bildiyimiz kimi eyni qalsa da elə deyil. Yeni insanlar var, yeni insanlar bunu eşitməlidirlər. Bizim aramızda da həm jurnalistikada, həm qeydidə kadr məsələləri gəlir, gedir. Yeni gələnlər bunu daha yaxşı bilməlidir. Digərlər bunu öyrətməlidir. Yəni, demək istəyirəm, sözümü ona gətirirəm ki, bizim üçün bəlli olan bu məsələlərin hamı tərəfindən bəlli olması, cəmiyyətin bunu bilməsi məncə kifayət deyil. Bunu hər dəfə də, ona görə məsələ biz bu kimi mövzu dəfələrə ona görə qayıdırıq ki, bunu hər dəfə deməyin yeri var və bu deyilməlidir. Təşəkkür edirəm, amma indi burada bir başqa məsələ də çıxır. Medianın özü vətəndaş cəmiyyətinə xidmət edən bir qurumdur. Yəni ki, bizim medianın əsas missiyası cəmiyyəti düzgün və həm də ki, dediyim kimi, ona lazım olan, yəni bir maraqlandıran yox. Yəni çox vətəndaş cəmiyyətinin əhəmiyyətini deməli, ortaya qoyan xəbərlər daşımalıdır. Ona görə də sosial mediada, əslən qalsın sosial mediada medianın tam üzvü olmasa da, müşubbə bir üzvü sayılır. Yəni, sizin deyil, vətəndaş jurnalistikası filan da. Onlar media kimi qəbul eləməsək də, bəzən onların tirajlanması, cəmiyyətdə yayılması medianın, ənənə medianın özündən qat-qat çox olur. Yəni, demək istəyir, onun təsiri və ya eyni zamanda pis və yaxşı təsiri daha etkili olur. Ona görə də burada məsuliyyət məsələləri var. Siz necə düşünürsünüz? Bu necə eləmək? Siz bir az dediniz, tartışılan mövzu, təbii ki, tartışılan mövzu, amma müəyyən qədər biz müəyyən etiketlər, çərçivələr özümüz aramızda müəyyənləşdirməliyik. Siz necə düşünürsünüz? Sizin təkliflər necədir? Əvvəla burada bir nüansı aydınlıq gətirək. Biz sosial medianı və yeni medianı klassik mediadan tam fərqləndirə bilmərik. Burada bilirsiniz ki, istənilən xəbər istehsal olunarkən onun iki tərəfi nəzərdə tutulur. Bir, onun xəbərin strukturu, tirajlanması, ikincisi isə kontent məsələsi, yəni məzmun məsələsi gəlir. Təbii ki, biz burada deməli, mövzu məsələsinə, məzmun məsələsinə danışanda biz onu vətəndaş jurnalistikası və yeni media aid edirik. Çünki orada ənənəvi standartlar tam gözlənilir. Bəli. Amma tirajlanma və xəbərin strukturu baxımından bu sırf mediadır. Bəli. Yəni, bəzən hətta bizim ənənəvi medianın çata bilmədiyi auditoriyalara bunlar nüfuz edə bilirlər, çatırlar və daha geniş auditoriyaları əhatə edə bilirlər. Və yəni, yekunlaşdıraq, yeni mediada, sosial şəbəkələrdə yayılan xəbərlər strukturu baxımından, tirajlanma baxımından xəbərdir. Mediyadır, amma kontent baxımından artıq müəyyən problemlər var. Çünki onlar yayılması məhdudlaşdırılan, qanunlarla məhdudlaşdırılan informasiyalara belə deyək ki, həssas yanaşmırlar və bəzən yayılması yasaqlanan məhdudlaşdırılan informasiyalarda dövriyyəyə buraxırlar. Və bu da təbii bir şeydir, çünki bugün ölkədə internet istifadəçilərinin sayı artıq 80%-ə yaxındır. Bu çox böyük bir rəqəmdir, ən böyük Avropa ölkələrindəki standartlara yaxındır. Amma bu internet istifadəçiləri hər biri, belə deyək, intellekt baxımından bərabər səviyyəlidirmi? Hər biri bizim qanunvericilikdən, beynəlxalq standartlardan belə deyək ki, xəbərdardırmı? Yox. Burada necə eləmək lazımdır? Necə etmək lazımdır ki, bu internet, sosial şəbəkələr, sosial media, yeni media bunlar belə deyək ki, dağıdıcılığa yox, quruculuğa xidmət etsinlər, cəmiyyətin maraqlarına zid yox, cəmiyyətin maraqlarına uyğun mövqə tutsunlar. Rahat bəy qeyd elədiyi kimi, yəni bizim milli dövlətimizin, milli dəyərlərimizin qorunmasına, inkişaf etdirilməsinə xidmət etsinlər. Burada yazacağım, əsasən gedən müzakirələr yekunu olaraq iki
variant təklif olunur. Birinci variant məsələlərin inzibati yolla tənzimlənməsidir. Məsələn də bunu aydın şəkildə izah etsə belə çıxır ki, qanunvericilikdə çox ciddi dəyişikliklər edilməlidir, qanunvericilikdə çox ciddi əlavələr eləməlidir. Həmçinin bu əlavələr çox sərt xarakter daşımalıdır. Orada belə deyək ki, yanlış və qanunvericilik prinsiplərinə zidd olan informasiyanın yayılmasına görə ağır ölçülər götürməlidir, kimlərsə cəzalandırılmalıdır və s. Yəni bu inzibati metoddur. İkinci tərəf isə maarifləndirmə yoludur ki, bu bütün dünyada qəbul olunan bir variantdır. Bilirsiniz, həm inzibati məhdudlaşdırma həddən artıq çox olacaqsa, bu artıq internet mahiyyətini itirmiş olacaq. Çünki bu bir daha vurğulayaq ki, internet sərbəst paylaşım, sərbəst fikir ifadə bir platformasıdır. Həm biz burada hər şeyi yasaqlayacaqsa, belə deyək ki, burada artıq o sərbəstlikdən, azadlıqdan bir nəticə qalmayacaq. Ən yaxşı variant, ən yaxşı modul maarifləndirmə məsələsidir. Təbii ki, bunlar paralel getməlidir. Necə ki, Azərbaycanda qanunvericilikdə təkmilləşmələr olur. Bilirsiniz ki, 2013-cü ildən etibarən artıq kifayət qədər bizim qanunvericiliyə əlavə və düzəlişlər edilir. Bizim Cinayət Məcəlləsində, İnzibati Xətalar Məcəlləsində, Cinayət Prosessual Məcəlləsində çox ciddi dəyişikliklər olundu. 2013-cü ildə başlayan bu proses 2016-cı, bilirsiniz, 15-ci ilin payızında geniş tərkibdə əlavə və təkliflər oldu bizim İnzibati Xətalar Məcəlləsinə və 2016-cı ilin martından artıq qüvvəyə mindilər. Amma paralel olaraq maarifləndirmə iş getməlidir və mən sözü nəyə gətirirəm? Əslində bu sahədə vətəndaş cəmiyyəti institutlarının üzərinə çox böyük bir məsuliyyət düşür. Bilirsiniz, biz vətəndaş cəmiyyəti institutları olaraq, elə mən medianda onun tərkib hissəsi sayıram və bu belədir. Yəni, vətəndaş cəmiyyəti institutları həm bu interneti özləri üçün, öz işlərində bir texniki vasitə kimi tətbiq edirlər. Həm də bir ictimai məsuliyyət daşıyırlar ki, burada maarifləndirmə sahəsində böyük işlər görsünlər. KİV, təbii ki, KİV və bizim qeyri-hökumət təşkilatlarının üzərində çox böyük məsuliyyət düşür. Bunların birbaşa vəzifəsidirlər ki, bunlar media sahəsində və bu cür sahələrdə istənilən beynəlxalq çağırışı dərhal qiymətləndirsinlər, ortalığa çıxmış yeni çağırışları dəyərləndirsinlər və onların müsbət tərəflərini əxs edib öz ölkəmizdə vətəndaşlarımız arasında yaysınlar ki, əhali də maariflənsin, özü bilsin ki, yəni hansı informasiyaları yaymaq olar, hansı informasiyaları həssas yanaşmaq lazımdır, hansı informasiyalar qanunla qorunur, hansılar isə belə deyək ki, açıqdır və o sahədə çox, belə deyək ki, sərbəst fəaliyyət göstərmək olar. Çox doğru deyirsiniz. Yəni bu indi biz müqayisə eləsək, Rahat bəy indi elə bu ən son hadisələr 2013-cü ildə mən bilirəm baş vermişdi. Cəbhə xəttində 2014-cü il avqust hadisələrində. İndi o dövrdən bu tərəf təxminən çox ciddi dəyişiklik oldu. 2 il zaman keçib amma nə qədər keyfiyyət dəyişikliyi var. Düzdürmü? Yəni mən bunu belə bir müqayisə kimi aparırlar. Deməli İnzamda Müşir müəllim deməli deyirlər insan düşüncəsi sərbəstdir. Düzdür, insan hər şey düşünür, amma heç zaman düşündüyünü dilinə gətirmir. Yəni təxminən bunu belə kobud şəkildə tətbiq eləsək, yəni biz sosial şəbəkələrdə öz aramızda deyək ki, bəzən insanlar rast gəlirsən ki, sosial şəbəkədə elə danışırlar ki, ikisi elə yerdədir, biri otaqda heç kim eşitmir. Amma əslində elə deyək, onlar o şeyi bütün hamıya asıl danışırlar. Yəni bu bir bazı incəliklər fərqində zaman 2 il keçib, müəyyən qədər inkişaf var, amma hələ də bizim istədiyimiz səviyyə deyil. Bizi qani edir son hadisələr göstərir. Amma yenə bizim səviyyəmiz inkişaf eləməlidir bu sahədə. İndi yekunlaşmaq üzrədir. Mən demək istəyirəm, müəyyən təkliflərimiz o varsa, onu deyir. Bir də ki, son olaraq necə düşünürsün məsələləri? Və əslində bu hansı modeli seçməliyik və hansı model daha optimal variantdır onu dediyi, mən də elə onun tərəfdarıyam ki, istərsə qanunlarda dəyişiklik əlavələr edilməlidir. Yəni bir intizam olmalıdır. Yəni heç kəs hiss eləməməlidir ki, əgər bu azadlıqdırsa, konstitusiyada verilən hüquqdursa vətəndaşa, deməli mən bu hər hansı bir formada özümün təxribat və ya dağıdıcı fikrimi də paylaşa bilərəm. Bunu məsuliyyət, biz məsuliyyətdən danışırıq. Yəni insan məsuliyyət hiss eləmirsə özü, əgər onun məsuliyyəti formalaşmayıbsa düşüncəsində, deməli o hər hansı bir məsuliyyətsiz fikri paylaşa bilər. Bu da böyük bir fəsad yarada bilər cəmiyyətdə. Bunlar olmasın deyə biz təbii ki, inzibati qaydalarımızı da, qanunlarımızı da qaydaya salmalıyıq, hər hansı bir əlavə dəyişiklik eləməliyik. Amma mən ən əsas fikrin tərəfdarıyam ki, biz maarifləndirməni o qədər gücləndirməliyik ki, insanlarımız maariflənsin yüksək səviyyədə və ona ehtiyac olmasın onların hər hansı bir formada inzibati məhdudlaşdırılmasına. Bax, bu baxımdan biz elə bir cəmiyyəti formalaşdırmalıyıq ki, mən dəfələrlə bunu demişəm çıxışlarımda ki, əgər biz güclü vətəndaş cəmiyyəti yaratmaq istəyiriksə, mən o təklifi, o fikri təklif edirəm ki,
biz o formula ilə, yəni işləyək o devizlə. Biz kamil vətəndaş, sivil cəmiyyət, güclü dövlət. Biz yəni kamil vətəndaş olmayan bir cəmiyyət heç vaxtı güclü vətəndaş cəmiyyəti ola bilməz. Güclü vətəndaş cəmiyyəti olmayan güclü dövlət ola bilməz. Bu baxımdan da bu devizlə də biz yəni məsələn bu günləri bir çox sahələr var ki, ölkə prezidenti Cənab İlham Əliyev də dəfələrlə deyir ki, biz qeyri-neft sektorunu inkişaf etdirməliyik. Bəli, bunu inkişaf etdirməliyik. Amma nədən yaranır o bəzi fikirlər? Mən vaxtımız yəni az olduğuna görə bir cümlə demək istəyirəm ki, bəzən görürsən ki, biz vətəndaşın o məsuliyyətsizliyi kimi qiymətləndirilmiş bir şey əslində bir məmur özbaşınalığıdır. Bir insan gedir hansısa bir qəbula, onu qəbul eləmirlər və yaxud da ki, onun dərdini, problemini dinləmirlər, onu vaxtında yəni ona tədbir görmürlər. O vətəndaş da əsəbləşir, gəlir sosial şəbəkədə öz fikirlərini paylaşır, bəzi hallarda da görürsən ki, haqlıdır, ədalətlidir. Məsələn, adicə şəhidimizin qəbrini götürmək imkanı olmayan halda onu paylaşmışdılar ki, məsələn, icra hakimiyyəti, daha at çəkmirəm burada, məsələn, onu götürməkdən imtina edir. Sosial şəbəkədə paylaşandan sonra dərhal o məsələ həll olundu. Yəni, bunları da qeyd eləmək lazım. Ona görə mən demək istəyirəm ki, nə qədər biz sosial şəbəkələrə təbii qayda qanun yaratsaq, bir o qədər effektiv ola bilər, amma marifləndirmə olmalıdır, insanlar hüquqlarını bilməlidir. O cümlədən xüsusilə ölkədə özbaşınalıq yaradan məmurlar da bilməlidirlər ki, bu sosial şəbəkələrdə hərdən partlayış effekti yaradan fikirlərin də yaranması və paylaşması onların xidmətidir. Nə üçün 10 il ərzində, bu illər ərzində 10 milyon insana xidmət edən asan xidmətdən bir dənə məsələn müraciət olunmuyor, bir dənə şikayət yoxdur. Nəyə? Çünki bu doğrudan da ideal xidmət göstərir və bütün dünyada bu müsbət qəbul olunur. Ona görə mən düşünürəm ki, yəni bunu belə eləmək olar. Bunu belə eləmək mümkündür. Ona görə də bu xidmətlərin hamısını da o səviyyəyə gətirmək lazımdır ki, vətəndaş üçün mümkün şərait olsun, vətəndaşın bütün hüquq və azadlıqları təmin olunsun və bu baxımdan da, məsələn, biz vaxtilə işləyəndə bizim qəbulumuza gələnlərin 70%-nin vəziyyəti, yəni məsələsi həll olunmasa da, onları dinləyirdik, onları yola salırdıq və onlar ondan razı qalırdılar ki, rəhbər məni dinlədi, mənim dərdimi qulaq asdı. Ona görə bu günləri bu məsələlərin hamısına çox yüksək səviyyədə biz diqqət eləməliyik və hamımız bir yerdə sosial şəbəkəli, vətəndaş cəmiyyəti, dövlətli və qeyri-hökumətli hamısı bir yerdə medialı bu işlərə əncam çəkməliyik. Olmasa, deməli, bizim üçün çətinliklər, problemlər ola bilər. Təşəkkür edirəm, Rəhmən. Həmişəm, siz indi verişin sonuna yaxınlaşdır, ona görə sizin fikirləri son, həm təklifimiz, son fikirlərimiz. Vətəndaş cəmiyyəti təmsilçiləri olaraq biz dünyada bu sahədə ortaya çıxan yeni modelləri araşdırmalıyıq və çalışmalıyıq ki, Azərbaycanda ən mütərəqqi modellər tətbiq olunsun və zatən də proses bu istiqamətdə gedir. Bizim dövlət başçısının çıxışlarına məlum olur ki, bu sahədə çox aydın, dürüst olan bir fikir var və bu sahədə bir proqram var. O proqram getdikcə gerçəkləşdirilir. Qanunvericilikdə mən bayaq da vuruladım, kifayət qədər dəyişikliklər edildi, əlavələr edildi. İndi məsuliyyət düşür bizim üzərimizə, vətəndaş cəmiyyəti üzərinə ki, qanunvericilikdə nəzərdə tutulmuş həmin standartlar, həmin prinsiplər əhaliyə, internet istifadəçilərinə olduğu kimi çatdırılsın ki, bunlar da belə deyək ki, gələcəkdə inzibati yolla cəzalandırılmaqdan yayınıb öz-özlərini tənzimləmə belə deyək ki, mexanizmlərinə keçə bilsinlər. Bu bizim işimizdir. Bu Azərbaycandakı donor institutlar çox haqlı olaraq bu sahəyə çox ciddi şəkildə maliyyə dəstəyi göstərirlər. Sadəcə bir vətəndaş cəmiyyəti təmsilçiləri olaraq biz bu layihələri icra edirik, amma bu belə deyək ki, o hüquqi məsuliyyətdə yanaşı həm də bir milli təəssüfkeşlik olmalıdır. Bəli. Buradakı insanlar həm də bu məsələyə bir sevgi ilə, bir yağı ilə, bir ürəkdən yanaşmalıdırlar ki, yaranmış bu fürsətdən istifadə edib Azərbaycanda normal sosial şəbəkə və sosial şəbəkə istifadəçiləri auditoriyasının formalaşmasına öz töhfələrimizi verə bilək. Təşəkkür edirəm, çox doğru buyurursunuz. İndi mən də belə yekunlaşdırdım fikrimizi ki, birincisi bu mövzu yarım saat ərzində təbii ki, tam müzakirə olmanın çözülməsi mümkünsüzdür, məhdudiyyət zamanı var. Amma bütövlükdə biz əsas məsələ vurğuladıq ki, hansı istiqamətlər var. Amma mən belə nəticə çıxarmaq olar. Deməli, biz həm QT olaraq, həm də media olaraq çox sərbəstlik fəaliyyətimizdə. Təbii ki, qanunlar çərçivəsində, amma eyni zamanda bizim hər birimizin qarşısında duran yeganə ciddi amil bizim məsuliyyətimiz olmalıdır. Əgər hər hansı məsələ məsuliyyətlə yanaşsaq, həm vətəndaş cəmiyyəti bundan udar, həm də bizim sahəmiz inkişaf eləyər. Çox sağ olun, hörmətli tamaşaçılar. Bununla da bizim verişimiz başa çatır. Hər dəfə olduğu kimi, bugünkü verişimiz də çox maraqlı keçdi, növbəti verişin də
debatın müzakirəsində görüşənə qədər sağ olun.